Bakıda 1983-cü il təvəllüdlü Toğrul özündən 29 yaş kiçik qonşusu olan rahibə xəsarət yetirib. Teleqrafkomun əldə etdiyi məlumata görə hadisə 2023-cü ilin iyunun 20-sində baş verib. Toğrul həmin gün saat 16:30-da mətbəx bıçağı ilə aşkar surətdə köməksiz vəziyyətdə olan 2012-ci il təvəllüdlü rahibə xəsarətlər yetirib. İstintaq orqanı tərəfindən Toğrulun barəsində Cinayət Məcəlləsinin 126.2.3 xüsusi amansızlıqla, o cümlədən zərər çəkmiş şəxsə ağır istirablar verməklə və ya sifarişlə, habelə təqsirkar üçün aşkar surətdə köməksiz vəziyyətdə olan şəxsə qarşı qəsdən sağlamlığa ağır zərər vurma və 126.2.4 ümumi təhlükəli üsulla xulqanlıq niyyəti ilə qəsdən sağlamlığa ağır zərər vurma maddələri ilə ittiham elan edilib. Toğrulun barəsində olan cinayət işinə Bakı Ağır Cinayətlər Məhkəməsində baxılıb. Məhkəmədə təqsirləndirilən şəxs qismində ifadə verən Toğrul törətdiyi əməli etiraf edib. O bildirib ki, məhkəmədə ona zərər çəkmiş şəxs qismində təqdim olunan rahibi tanıyıb, onunla qonşu olub. Rahib məhəllədəki qızlara qarşı əxlaqsız hərəkətlər etdiyi üçün ona dəfələrlə bu hərəkətlərindən əl çəkməsinə dair xəbərdarlıq etmişəm. Rahib isə əxlaqsız hərəkətlərini davam etdirirdi. Mən də rahibin bu hərəkətlərinə görə onu bıçaqla vurmuşam. Rahib az yaşlı olmasına baxmayaraq etdiyi hərəkətləri o yaşına uyğun etmirdi. Mən əvvəl Məşləqə qəsəbəsində ruhi əsas dispanserində müalicədə olmuşam, deyə Toğrul məhkəmədə verdiyi ifadəsində belə qeyd edib. Məhkəmədə təqsirləndirilən şəxsin ibtidai istintaq zamanı verdiyi ifadəsi elan edilib. Həmin ifadədən məlum olur ki, əməlini anlaqsız vəziyyətdə törətdiyi iddia olunan Toğrul ittiham üzrə özünü təqsirli bilib. Toğrul bildirib ki, ailəsi ilə yaşayır, natamam orta təhsillidir, məhkumluğu yoxdur. Heç bir yerdə işləmirəm, psixi xəstəliyim var. Anam ilə birlikdə yaşayıram. Qardaşlarım və bacılarım var. Onlar ayrı yaşayırlar. Sahib evimin yaxınlığında yaşayır. Onun oğlu rahibi də tanıyıram. Rahibin 11 yaşı var. Nadic və əxlaqsız uşaqdır. Daima aktivdir. Həmişə onun qız uşaqlarına sataşması, onlara əl ilə toxunmasını görmüşəm. Həmişə ona irad tutmuşam. Lakin onun atasına bu barədə heç nə deməmişəm, deyə Toğrul ifadəsində göstərib. Toğrul qeyd edib ki, iyunun 20-sində saat 16 radələrində evinin yaxınlığında tək dayanıb, sonra orada gəzişib. Bir qədər sonra rahibin orada uşaqlarla oynadığını gördüm. Sonra onun yanında başqa bir az yaşlı tanımadığım uşaq da gördüm. Sonra evə getdim. Evdən mətbəx bıçağı götürdüm və cibimə qoydum. Rahibin bizim məhəlləyə gəlməsinə əsəbləşdim. Onun orada niyə dayandığını aydınlaşdırmaq istədim. Buna görə də ona tərəf getdim. Rahibi səsləyərək yanıma çağırdım. Rahib mənə yaxınlaşanda cibimdə olan bıçağı çıxararaq onun qarın nahiyəsindən bir bıçaq zərbəsi vurdum. Sonra bıçağı cibimə qoyaraq getdim. Rahib isə yerə yıxıldı. Sonrakı dəqiqələrdə könüllü olaraq polisə getdim, etdiyim əməldən peşmanam, deyə təqsirləndirilən şəxs ifadəsində göstərib. Təqsirləndirilən şəxs qeyd edib ki, adlarını və anket məlumatlarını bilmədiyi az yaşlı qız uşaqlarına rahibin son aylar ərzində əli ilə toxunaraq əxlaqsız hərəkətlər etməsinə görə onu cəzalandırıb və bir daha belə əməl etməməsini istəyib. Onu öldürmək niyyətim olmayıb. Qəsdən ona heç bir bıçaq zərbəsi vurmamışam. Orada kimlərin şahid olmasını bilmirəm. Şahidin olduğunu görməmişəm. Mənim rahibi bıçaqla vurmağımın səbəbi onun acılaşlı qızlara qarşı əxlaqsız hərəkətlər etməsi olub, deyə təqsirləndirilən şəxs ibtidai istintaq zamanı verdiyi ifadəsində belə qeyd edib.
İş üzrə zərər çəkmiş rahibin sözlərinə görə ailəsi ilə yaşayır, liseyin 6-cı sinifinin şagirdidir. Ailədə məndən başqa 6 yaşlı bacım var. Həmçinin nənəm və babam da bizimlə yaşayır. Yaşadığım məhəllədə yay aylarında çıxıb gəzirəm. Yoldaşlarımla oynayıram. Yaşadığım məhəllədə Yasin adlı məndən bir yaş böyük uşaqla bir ildir ki yoldaşlıq edirəm. Hava şəraiti yaxşı olanda çıxıb evimin yaxınlığında oynayıram. Toğrulu 2 ilə yaxındır ki tanıyıram. Evimin yaxınlığında yaşayır. Anası və xalası da tanıyıram. Daima onlara salam verib salamlarını alıram. Toğrulla da aramızda salam sağ ol münasibəti var. Heç zaman aramızda münaqişə və ya münasibət mübahisə olmayıb. Mənim yaşadığım deyil, deyə rahib ifadəsində göstərib. Zərər çəkmiş şəxsin sözlərinə görə bıçaqlanma hadisəsinə kimi iyunun ayının əvvəllərində hadisə olan müddəti ərzində Toğrul ona təxminən 4 dəfə ayrı-ayrı günlərdə ərzində rolik sürərkən sürdüyü yerdən qovub orada oynamamağını deyib. Toğrul mənə maşallah hər şeyiniz var, get kef elə deyib. Mən bu barədə nə babama, nə də atama məlumat verməmişəm. Hadisədən bir gün öncə təkərli rolik sürərkən Toğru qolumdan tutaraq məni itələdi. Mən yerə yıxıldım. Toğru mənim haradan buradan çıxıb getməyimi tələb etdi. Məni bıçaqlayacağını və öldürəcəyini dedi. Sonra evə gəldim. Bu barədə evdə olan ailə üzvlərimə dedim. Lakin Toğrulun məni bıçaqlayacağını və öldürmək sözünü ailə üzvlərimə demədim. Ailə üzvlərim isə orada oynamamağımı ona yaxın getməməyimi istədilər, deyə rahib ifadəsində göstərib. Rahib bildirib ki, iyunun 20-sində saat 14:30 radələrində məhəllədə rolik sürüb, dostu Yasınla görüşərək söhbət edib. Sonra tək rolik sürərkən Toğrul yanıma gəldi. Yenə orada getməyimi tələb etdi. Mən də ona heç nə demədim və evə gəldim. Nənəmə Toğrulun bu hərəkəti barədə dedim. Nənəm isə o tərəfə getməməyimi, ona fikir verməməyimi dedi. Təxminən saat 16 radələrində Yasinlə evimin yaxınlığında görüşdüm. Sonra üzərimdə olan İponi markalı mobil telefonunda oyun oynadım. İki mərtəbəli binanın giriş hissəsində olan pilləkənlərdə əyləşdik. Təxminən saat 16:30-da ayağa qalxdım. Bir neçə metr ayaqla yavaş-yavaş hərəkət etdim. Bu zaman oraya Toğrul gəldi. Əli ilə boynum nahiyəmdən vurdu. Məni və ailə üzvlərimi təhqir etdi. Əlində olan bıçaqla qəsdən qəflətən qarın nahiyəmdən bir bıçaq zərbəsi vurdu. Mən əlim ilə qarnım nahiyəmdən tutdum və oradan təxminən 100 metr aralıda olan evə gəldim. Evə gələrkən arxamca təxminən bir neçə metr Toğrul əlində bıçaqla gəlməsini gördüm. Mənə gəl buraya dedi. Mən evdə olan nənəmə Toğrulun məni bıçaqladığını dedim. Sonrakı dəqiqələrdə özümdə olmadığımdan hadisəni xatırlamıram. Rahib qeyd edib ki, Toğrul onu heç bir əsaslı səbəb olmadan bıçaq zərbəsi ilə vuraraq ona xəsarət yetirib. Heç zaman heç bir uşaqla münaqişə etməmişəm. Heç kimə sataşmamışam. Həmçinin heç bir qıza da söz deməmişəm, deyə rahib ifadəsinə belə yekun vurub. Məhkəmənin hökmü ilə Toğrulun Cinayət Məcəlləsinin 126.2.3, 126.2.4-cü maddələri ilə nəzərdə tutulan əməllərini anlaqsız vəziyyətdə törətdiyindən həmin məcəllənin 21.1-ci maddəsinə əsasən cinayət məsuliyyətindən və cəzadan azad edilib. Təqsirlənən şəxsin barəsində ixtisaslaşmış psixiatriya sanatoriyasında məcburi müalicə şəklində tibbi xarakterli məcburi tədbir təyin edilib. Təqsirlənən şəxsin Səhiyyə Nazirliyinin bir saylı Respublika Psixiatriya və Xəstəxanasına yerləşdirilməsi qərarı alınıb. Qərarın icrası Səhiyyə Nazirliyinin bir saylı Respublika Psixiatriya Xəstəxanasına və Ədliyyə Nazirliyinin Penitensiyar Xidmətinə həvalə edilib.